təşir və bu da deyilən kimi bir qulluq tələb edir. Yəni, əgər istəyirsənsə, yaxşı dişlərin olsun, ona gərək gündəlik qulluq edəsən. Və bunu öyrənəndən sonra pasiyenti biz düzgün öyrədirik, necə qulluq etmək lazımdır. Və bu müddət ərzində hər ay bizim yanımıza gələndə biz pasiyentləri yoxluyuruq ki, qulluğu necə edir. Əgər nəsə bir problemlər ortaya çıxırsa, məsələn, dişdaşları ya da bir ləkələr, o ləkələr təmizlənilir. Və breketlər çıxandan sonra, əgər düzgün qulluq da edilibsə, heç bir problem olmaz. Nə ləkə qalır, nə də ki, dişdaşları olur, ya da ki, damaqlarında bir problem olur.